Hər vaxt nizər hürməti tamaşaçılar, ölkə və dünya gündəmindən ən son yeniliklərdə Astabə xəbərin saat 12 olan buraxışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanışılaq. Dövlət Təhlükəsizlik Xidməti araşdırmalara başladı. Aviasiya qəzalarına səbəb ola biləcək çoxsaylı cinayət faktları qeydə alındı. New York və Chicago'da Azərbaycan bayrağı dalğalandırıldı. Azərbaycan ordusu qışa hazırlaşır. 600-ə yaxın qadın bir araya gəldi. Səbəbi və ətraflı məlumat birbaşa bağlantımızda. Həmas və Hizbullaha ağır zərbə. Təfərrüat İsraildən birbaşa bağlantımızda olacaq. İndi isə daha ətraflı. Bakıda Azərbaycan qadınlarının 6-cı qurultayı keçirilir. 600-ə yaxın qadının bir araya gəldiyi qurultay ölkəmizdə qadın hərəkatının əsasını qoyan ümumili lider Heydər Əliyevin 100 illik yubileyi eyni zamanda ilk qadın qurultayının 25 ili münasibəti ilə təşkil olunub. Qurultayın gedişi barədə əməkdaşımız Röya Qarabağlı bizimlə birbaşa bağlantıda məlumat verəcək. Hər vaxtın xeyir Röya, buyur, söz səndə. Salam, hər vaxtınız xeyir olsun. Azərbaycan qadınlarının 6-cı qurultayının rəsmi hissəsi hazırda davam etməkdədir. Qeyd edim ki, məhz rəsmi açılış hissəsində Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin qurultay iştirakçılarına məhz müraciəti ünvanladı. Müraciəti Prezident Administrasiyasının Humanitar Məsələlər Şöbəsinin müdürü Fərəh Əliyeva çatdırdı. Qeyd edim ki, Azərbaycan qadınının Azərbaycanın ictimai, siyasi və sosial həyatında rolu və onların bu sahədə əhəmiyyətini, eyni zamanda onların gücü, qüdrəti sayəsində əldə olunan qələbədən məktubda qeyd olunmaqda idi. Qeyd edim ki, məhz Azərbaycan qadınlarının 6-cı qurultayı ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr edilib ki, bu anda da diqqət ona çəkək ki, məhz birinci qurultay Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə keçirilmişdi. Birinci qeyd edim ki, rəsmi hazırda açılış mərasimi davam etməkdədir. Daha sonra panellərlə müzakirə davam etdiriləcək qurultayda Ulu Öndər Heydər Əliyevin əsas missiyası böyük qayıdış, gender məsələləri, hüquqi müstəvidə, mövcud vəziyyət, qarşıda duran məsələlər və digər bu səpkili mövzular müzakirə olunacaq qurultay çərçivəsində. Qeyd edim ki, qurultayda regionlardan 600-dən çox qadınımız iştirak etməkdədir. Eyni zamanda ölkə xaricindən, xaricdən gələn nümayəndələr də iştirak etməkdədir ki, burada Türkiyə, Özbəkistan, Tacikistan respublikalarından qadın nümayəndələr, ümumiyyətlə nümayəndələr iştirak etməkdədirlər. Təbii ki, Azərbaycan qadını Azərbaycan cəmiyyətində böyük və müstəsna rola malikdir ki, bu hər zaman diqqətdə saxlanılmış Azərbaycan qadının rolu eyni zamanda sosial-iqtisadi sferada dövlət səviyyəsində artılmaqda onlara dəstək verilməkdədir. Təbii ki, bu baxımdan qurultayların da keçirilməsi böyük əhəmiyyətə malikdir. Hazırda 6-cı qurultay qeyd etdiyimiz kimi davam edir rəsmi açılış mərasimidir. Bundan sonra da nələr müzakirə olunacaq qurultay çərçivəsində sizə ətraflı məlumatları ötürməyə çalışacağıq. Buyurun, söz sizdədir. Təşəkkür edirəm ətraflı məlumat üçün. Qarabağda fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələrinin hava nəqliyyatına yaratdıqları radiomanilər Dövlət Təhlükəsizlik Xidməti tərəfindən ciddi araşdırılır. Mülki təyyarələrin idarə edilməsinin müvəqqəti itirilməsinə və aviasiya qəzalarına səbəb ola biləcək çoxsaylı cinayət faktları qeydə alınıb. Aparılan araşdırmalarla lokal xarakterli antiterror tədbirləri nəticəsində tərk silah edilmiş, qanunsuz silahlı birləşmələrin sərəncamında olmuş xüsusi texniki vasitələrlə yanaşı, xaricdə istehsal olunan Poli 21M həmçinin yük avtomobillərinin bazası üzərində qurulan repelent 1 tipli və kustar üsulundan quraşdırılmış radioelektron mübarizə kompleksləri aşkarlanıb. Bu tipli peyk navigasiyası sistemlərindən daxil olan siqnalların məhdudlaşdırılması və radiomanilərin yaradılması üçün istifadə edildiyi müəyyənləşib. Həmçinin repelent 1 kompleksindən havada olan obyektlərin radio rabitə vasitələrinin idarə etmə və məlumat ötürmə kanallarının siqnallarının 35 kilometrədək məsafədə aşkarlanaraq fəzada yerinin, istiqamətinin, sürətinin təyin edilməklə izlənməsi, idarə etmə və naviqasiya sistemlərinin işinə radio maniyə yaradılması təzbit olunub. Xatırladaq ki, Qarabağ bölgəsində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələri tərəfindən ölkənin hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən Azərbaycan Hava Yolları, Qapalı Səhmdar Cəmiyyətinə və xarici avia şirkətlərə məxsus mülki hava gəmilərinin
navigasiya sistemlerine karşı radyomaniler tətbiq edilib ve bu barədə hədəflərlə beynəlxalq ictimaiyyətə məlumatlar verilib. 2021-2023-cü illər ərzində belə radyomanilərin tətbiqinin intensivləşməsi həmin ərazilərin yaxınlığında yerləşən radar stansiyalarına global navigasiya peyk sistemlerinden manilərin törədilməsi, habelə Qarabağ bölgəsi ətrafında uçan mülki hava gəmilərində navigasiya siqnallarının itməsiylə müşahidə olunub. Bununla da aviasiya qəzalarına səbəb ola biləcək çoxsaylı cinayət faktları qeydə alınıb. Cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam edir. Günay Bünyazadə, Rauf Məmmədov, Astana Xəbər. 19 oktyabr 2020-ci il. 3 il əvvəlin bugünü Vətən müharibəsinin 23-cü günü idi. Azərbaycan ordusu haqq savaşımızı davam etdirir, düşmənə qarşı böyük şücayətlə mübarizə aparırdı. Həmin gün cəbhənin müxtəlif istiqamətlərində düşmənin canlı qüvvəsi və texnikası sıradan çıxarıldı. Ağdərə, Ağdam, Füzuli, Hadrut, Cəbrəli istiqamətlərində. Eləcə də Araz çayı boyu müqavimət göstərməyə cəhd edən düşmənə qarşı döyüş əməliyyatları davam etdirilirdi. Uğurlu əməliyyatlar nəticəsində Cəbrayılın Sultanlı, Əmirvarlı, Maşanlı, Həsənli, Əli Keyxanlı, Qumlaq, Hacılı, Göyərçin Veysəlli, Niyazqullar, Keçəl Məmmətli, Şahbəlli, Hacı İsmayıllı, İsaqlı kəndləri azad olundu. Sevindirici xəbəri Prezident İlham Əliyev rəsmi Twitter hesabında xalqa çatdırdı. Böyük səfərə isə 21 gün qalırdı. Bugündən Bakı Expo Mərkəzində Cənubi Qafqazın əhəmiyyətli tədbirlərindən biri olan Xəzər İnşaat Həftəsi başlayıb. Həftə çərçivəsində bir sıra sərgilər, o cümlədən 3-cü Azərbaycan Beynəlxalq Qarabağın Bərpa Yenidən Qurma və İnkişafı sərgisi təşkil edilib. Əməkdaşımız Rövşən Əliyev hazırda Bakı Expo Mərkəzindən bizimlə birbaşa bağlantıya qoşulur. Salam Rövşən, sərgidə hansı yeniliklər təqdim olunur? Buyur, eşitdik. Salam Könül, əvvəlcə qeyd edək ki, regionun ən böyük inşaat sərgisi olan Xəzər İnşaat Həftəsi bugün öz işinə başlayır və bugün başlayan bu sərgidə 370-dən artıq şirkətin iştirak etməyi nəzərdə tutulub və onu da qeyd edək ki, bu inşaat sərgisində həftəsi çərçivəsində daha doğrusu Xəzər Azərbaycan Beynəlxalq Qarabağın Bərpa, Yenidən Qurma və İnkişafı Rebuild Qarabağ 28-ci Azərbaycan Beynəlxalq İnşaat Bakır Build və 15-ci Beynəlxalq İstiliyi Havalandırma Kondisionerləşdirmə, Su Təchizatı, Santexnika və Üzgüçülü Hovuzu Aquaterm Bakı sərgiləri təşkil olunacaq. Və bu sərginin digər bir məqsədlərindən biri də budur ki, Qarabağın və Şərqi Zəngəzurun bərpasına, inkişafına burada iştirak edən şirkətlərin nümayəndələrinin dəvət olunmasıdır. Onların bu işlərdə təşviq olunmasından ibarətdir. Hələli sərgi işinə yeni başlayıb. Bizdən bu qədər. Növbəti efirlərimizdə biz çalışacağıq ki, bu sərgidə nümayiş olunan şirkətlər barədə, bu sərgidə yaşananlar barədə, baş verənlər barədə tamaşaçılarımıza daha ətraflı məlumatlar çatdıraq. Bizdən hələli bu qədər. Söz sizdə. Təşəkkür edirəm. Azərbaycan ordusunda silah, döyüş və texnikanın istismarı payız-qış mövsümünə keçirilir. Bütün hərbi hissələr mərkəzləşdirilmiş qaydada yanacaq sürtkü materialları, həmçinin digər zəruri ehtiyat hissələri və avadanlıqlarla təmin edilir. İndi isə dünya gündəminə nəzər salaq. İsrail aviasiyası Həmas qruplaşmasının infrastrukturunu məhv etmək üçün Qəzza zolağına hava zərbələrini davam etdirir. Gecə saatlarında Livandakı Hizbullah obyektləri də hədəf alınıb. Bu arada daha bir qərb lideri İsrailə gəlib.
Böyük Britaniyanın baş naziri Rishi Sunak İsraildə səfərdədir. 2 günlük səfər çərçivəsində Sunakın İsrailli həmkarı Benjamin Netanyahu və prezident İshak Herzogla görüşləri planlaşdırılır. Tel-Əviv hava limanında jurnalistlərə müsahibəsində Rishi Sunak Həmasın İsrailə hücumunu dəhşətli terror aktı adlandırıb və Böyük Britaniyanın İsraili dəstəklədiyini bildirib. Hərbi əməliyyatlara gəlincə, son 24 saat ərzində İsrail Müdafiə Qüvvələri Həmas hərəkatının yüzlərlə mövqeyinə hücum edib. Bu barədə ordunun mətbuat xidməti Telegram kanalında məlumat yayıb. Bu obyektlərə tank əleyhinə raket buraxılış məntəqələri, Həmas silahlılarının tunelləri, kəşfiyyat infrastrukturu və əlavə komanda mərkəzləri daxildir, deyə açıqlamada bildirilir. Bundan əlavə onlarla mina atan qurğun vurulub. İsrail qırıcıları Qəzza zolağının cənubundakı Rəfahda Xalq Müqavimət Komitələri radikal qruplaşmasının hərbi qanadının rəhbərini də məhv edib. Həmçinin bir yüksək dəqiqlikli hava hücumunda Həmas hərəkatının ona yaxın üzvü öldürülüb. İsrail Müdafiə Qüvvələri gecə saatlarında Livanın cənubu ilə sərhəddə Hizbullah mövqelərinə də yenidən hava zərbələri indirib. İsrail ordusunun mətbuat xidmətindən bildirilib ki, aviya hücum ölkə ərazisinə açılan atəşə cavab olaraq həyata keçirilib. Qeyd olunub ki, hədəflər arasında ötən gün Roşankara istiqamətində tank əleyhinə raketin buraxıldığı müşahidə məntəqəsi də var. Bu arada Amerika Birləşmiş Ştatları kəşfiyyatı İsrail Müdafiə Qüvvələrinin Qəzzada Ələhli xəstəxanasına hücum etmədiyi qənaətinə gəlib. Bundan əlavə Birləşmiş Ştatların xüsusi xidmət orqanları burada 500 nəfərin deyil, onlarla şəxsin həlak olduğunu güman edir. Amerika Birləşmiş Ştatları hərbi kəşfiyyatının yüksək rütbəli zabiti Newsweek nəşrinə müsahibəsində bildirib ki, kəşfiyyat məlumatları raketin Qəzzadan atıldığını və hücum qurbanlarının sayının şişirdildiyini göstərir. Həmçinin qeyd olunub ki, raket xəstəxanaya deyil, yaxınlıqdakı parklanma yerinə düşüb. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər. İndi biz İsrailə bağlanırıq. Əməkdaşımız Kamil Eldaroğlu hadisələrin mərkəzindən son məlumatları bizə çatdıracaq. Salam Kamil, bölgədə vəziyyətlə bağlı hansı yeni xəbərlər var? Buyurun, eşidirik. Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda ATV Xəbər komandası İsraildən ən son məlumatları təqdim edir. Tel-Əviv şəhərindəyik. Qeyd etmək istəyirəm ki, artıq ikinci gündür Tel-Əviv şəhərinin giriş və çıxışları məhdudlaşdırılıb. Buna səbəb isə ötən gün Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin məhz Tel-Əvivə səfəri ilə əlaqədar yollar, giriş-çıxışlar tamamilə məhdudlaşdırılmışdı. Bugün isə Böyük Britaniyanın baş nazirinin İsrailə səfərini zamanı Tel-Əvivin giriş çıxışları bağlanıb və burada təhlükəsizlik ən yüksək fazaya qaldırılıb. Ötən gecə isə Qəzza zolağında vəziyyət gərgin olaraq qalmaqda davam etdi. Qeyd etmək istəyirəm ki, Həmas silahlı qruplaşmaları ilə İsrail ordusu arasında durmadan Qəzza zolağı istiqamətində şiddətli döyüşlər davam edir və Həmas silahlı qruplaşmaları ötən gün Biden səfəri yekunlaşdıqdan sonra Tel-Əviv şəhərinə durmadan raket atəşinə məruz qoydu və əsasən də təxminən hər yarım saatdan bir demək olar ki, havadan həyəcan xəbərdarlığı siqnalı verildi və dərhal da insanlar sığınacağa yerləşdirilər. Ümumilikdə vəziyyət olduqca kritikdir, gərgindir və ən əsas da Qəzza zolağında, çünki orada yaşayan insanlar bu mövcud müharibə şəraitindən artıq böhran içindədirlər. Çünki əraziyə heç bir formada humanitar yardımların aparılmasına imkan və şərait yaradılmır. Eyni zamanda İsrail tərəfi də artıq Qəzza zolağında məhz Həmas qruplaşmasını vurduqlarında mülki insanların bu raket zərbələrindən xəsarət alması, itkinin olması ilə bağlı məlumatlar da artıq təsdiqləyir. Bildirir ki, bəli, Həmas məhz mülki insanların olduğu əhalidə cəmləşdiyi üçün o həmin ərazilər vurulur və dərhal da orada insan itkiləri qeydə alınır. Təbii ki, hər saat başında da durmadan itkilərin sayı artmaqdadır Qəzza zolağında. Həmas qruplaşması isə ümumiyyətlə İsrailin bütün ərazilərini ağır artilleriyadan raket atəşinə məruz qoyur və bunun nəticəsində təbii ki, hər iki tərəfdə təəssüflər olsun ki, mülki insanlar arasında itkilər durmadan artmaqda davam edir. Və bu arada bir məsələyə də toxunmaq istərdim, xüsusilə də
quru əməliyyatları ilə bağlı artıq İsrail tərəfi bildirir ki, onların orduları həm Qəzza zolağında artıq lokal antiterror tədbirləri həyata keçirir və nəticədə Həmasın yüksək rütbəli vəzifəli şəxsləri bir-bir zərərsizləşdirilir. Bu arada İsrail tərəfi artıq 13-cü dəfə Qəzza zolağındakı olan insanlara müraciət ünvanlayıb və onları dərhal cənub ərazisinə getməyə səsləyib. Həmas qruplaşması isə mülki insanları İsrailin bu xəbərdarlığına məhəl qoymamağa çağırır. Təbii ki, ortada bir daha vurguluyuram, mülki insanlar ölürlər və günahsız insanlar, uşaqlar, qocalar fərqi yoxdur. Bu müharibənin, bu dəhşətli faciənin qurbanına çevrilirlər. Qeyd etmək istəyirəm ki, artıq qəza istiqamətində vəziyyət tamamən pik həddə çatıbdır. Çünki durmadan orada şiddətli döyüşlər gedir və bu döyüşlərin nəticəsində həm infrastruktur dağılır, eyni zamanda qəza zolağından artıq 1 milyondan çox insan qaçqın düşüb. Bilirsiniz, ora dünyanın ən sıx insan yaşadığı ərazilərindən biridir. 2 milyon yarımdan çox insan yaşayır qəzada və artıq onun 1 milyondan çoxu qaçqın düşüb. İsrail Həmas qruplaşması isə durmadan Təl-Əviv şəhərinə raketlər yağdırmağa davam edir. Hələlik bu saatda təqdim edəcəyim xəbərlər bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirəm ətraflı məlumat üçün. Amerika Birləşmiş Ştatları Venezuelanın neft-qaz sektoru və qızıl hasilatı şirkətlərinə qarşı sanksiyalar rejimini yumşaltmaq qərarına gəlib. Bunun müqabilində Karakas hakimiyyəti 2023-cü ildə beynəlxalq müşahidəçilərin və mətbuatın iştirakı ilə rəqabətli prezident seçkilərinin keçirilməsini təmin edəcək. Bu barədə Reuters agentliyi Birləşmiş Ştatlar Maliyyə Nazirliyinin bəyanatına istinadən xəbər verir. Məlumatda deyilir ki, ümumi neft lisenziyası 6 ay müddətində etibarlı olacaq. Başqa bir icazə Dövlət Qızıl Mədən Şirkəti Minervanla qarşılıqlı əlaqəyə imkan verir. Həmçinin bəzi suveren istiqrazlarına tətbiq edilən bir sıra qadağa aradan qaldırılıb. Bununla belə Venezuela ilə bağlı yeni qərarlar onun xaricdəki dondurulmuş aktivlərinə və Citgo neft şirkətinə təsir etməyəcək. Davam edirik. Müstəqilliyin bərpası günü münasibətilə üç rəngli Azərbaycan bayrağı növbəti dəfə New Yorkun simvolu və maliyyə mərkəzi hesab olunan Wall Street-də nəhəng bayraq dirəyindən asılıb. Aksiya turistlərin ən çox ziyarət etdiyi küçələrdən birində Azərbaycan New York Assosiasiyası üzvlərinin təşkilatçılığı ilə baş tutub. Mərasimdə New Yorkda yaşayan həmvətənlərimiz, azərbaycanlı diplomatlar, şəhər meriyasının təmsilçiləri və yerli ictimaiyyətin nümayəndələri iştirak ediblər. New Yorkun ilk rəsmi parkı olan və Nəhəng bayraq meydanı kimi tanınan Bowling Green Park 10 gün müddətində Azərbaycan bayrağına ev sahibliyi edəcək. Oktyabrın 27-sində isə meydandakı Azərbaycan bayrağı Türkiyə Respublikasının 100 illiyi münasibətilə qardaş ölkənin Türk bayrağı ilə əvəz olunacaq. 18 oktyabr müstəqilliyimizin bərpası günü münasibətilə Chicago şəhərində məşhur Richard Daley mərkəzində də Azərbaycan bayrağı ucaldılıb. Dövlət bayrağımız gün ərzində Chicago şəhərinin meriyası qarşısında dalğalanıb. Hörmətli tamaşaçılar, buraxılışımızın əvvəlində də qeyd etdiyimiz kimi Bakıda Azərbaycan qadınlarının 6-cı qurultayı davam edir. İndi biz yenidən qurultay keçirilən məkana bağlanırıq. Əməkdaşımız Röya Qarabağlı bizə müzakirə olunan mövzular barədə məlumatlar çatdıracaq. Hər vaxtın xeyir bir daha Röya, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Azərbaycan qadınlarının 6-cı qurultayının rəsmi hissəsi davam etməkdədir. Qeyd edim ki, məhz rəsmi hissədə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin qadınlara müraciəti ünvanlandı. Qeyd edim ki, bu müraciəti prezident administrasiyasının humanitar məsələlər şöbəsinin müdiri Fərəh Əliyeva çatdırdı. Məhz həmin məktubda da Azərbaycan qadınının Azərbaycan cəmiyyətində rolundan, onun sosial iqtisadi sferada məhz apardığı uğurlu siyasətdən eyni zamanda müəyyən dövlət strukturlarında, eyni zamanda ictimai həyatda mühüm əhəmiyyətindən bəhs edirik. Təbii ki, bu baxımdan böyük qələbəmizi şərtləndirən məhz həmin igid oğulları yetişdirən də Azərbaycan qadını idi ki, məktubda bu da xüsusi olaraq vurgulanmışdı. Təbii ki, ümumi qurultay barədə ətraflı məlumatları ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsinin sədr müavinindən almağa çalışacaq Səadət Qəhrəmanova. Buyurun, Səadət xanım, qurultayın keçirilməsini necə qiymətləndirsə, eyni zamanda qurultayda prezidentin məktubu da səsləndirdi. Çox sağ olun.
sağ olun, çok teşekkür ederim. Bu büyük ehemmiyet kəsb edir. Ümumiyyətcə bugün biz Azərbaycan qadınlarının 6-cı qurultayındayıq. Və birinci qurultaydan 25 il keçib və birinci qurultayı 98-ci ildə Ulu Öndərimiz Heydər Əliyev təşəbbüsü ilə çağırılmışdı. Hesab edirəm ki, qadınların qurultayı Ulu Öndərin təşəbbüsü ilə başlayıb bu günləri davam edir və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qurultay nümayəndələrinə olan təbriki bizi bir daha ruhlandırır. Ulu öndərimizin qoyduğu ənənə bugün davam etdirilir. Bugün davam etdirilir və Cənab Prezident İlham Əliyev həmişə qadınları diqqət mərkəzində tutmuşdur. Və bugün də qadınlara yüksək qiymət verərək, ya qadınları bir ana kimi, bir mütəxəssis kimi qiymətləndirərək, qadınların tərbiyə edib ərsəyə gətirdiyi evladların Azərbaycan torpaqlarını qoruyan, müdafiə edən bir tərəf kimi göstərməklə bu biz qadınlara bir daha ruh verir, güc verir. Biz öz dəyərimizi dərk edirik, öz dəyərimizi bilirik. Və ona görə hesab edirəm ki, bugünkü 6-cı qurultay doğrudan da mühüm məsələlər üzərində dayanaraq bir sıra müzakirələr olacaq və bu günləri Azərbaycanın işğaldan azad olmuş torpaqlarda yeni məskunlaşma prosesi gedir. Orada qadınların rolu, qadınların sosial müdafiəsi, qadınların inkişafı və ümumiyyətcə gender bərabərliyinin yaranması həmən zonada yeni bir təşəbbüsdə, yeni bir formada, yeni bir yanaşmada bugün qurultayda müzakirə olunacaq və hesab edirəm ki, bu müzakirələr bizə yeni ruh verərək yeni işıqlar açacaq. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumat üçün. Bəli, qeyd etdiyimiz kimi Azərbaycan qadınlarının 6-cı qurultayı davam etməkdədir ki, məhz qurultay çərçivəsində 6 və 4 panel üzrə müzakirələr aparılacaq. Eyni zamanda regionlarımızdan 600-ə yaxın qadın iştirak etməkdədir qurultayda və ölkə xaricindən də Türkiyə və digər ölkələrin də nümayəndələri qurultaya qatılmışdır. Qeyd etdiyimiz kimi gün boyu qurultayla bağlı ətraflı məlumatları təbii ki, tamaşaçılarımıza ötürməyə çalışacağıq. Hələlik bizdən bu qədər deyirik. Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Bir daha xatırladım ki, əməkdaşımız Röya Qarabağlı bizimlə birbaşa bağlantıdaydı. Bu saat olan son məlumatları təqdim etdik. Hadisələrin inkişafına, ATV xəbərin növbəti buraxılışlarına da izləyə bilərsiniz. Diqqətinizə görə sağ olun.